Masallının İskəndəri kənd sakini 22 yaşlı Aqil Süleymanlı ağac üzərində oyma sənəti ilə məşğuldur. Aqil deyir ki, bu cür sənət əsərlərini ərsiyə gətirmək üçün əsasən razdağ, qoz və palıd ağaclarından istifadə edir. O, ilk növbədə hazırlayacağı aksesuarı kompüterdə dizayn edir, daha sonra həmin dizaynı seçdiyi ağac parçasının üzərində tətbiq edir. Bədii oyma sənətini yaşadan Aqilin hazırladığı işlərə kənddə də maraq böyükdür. Bu qızıl ya da hansısa sizə aid olan şəxsi əşyaları qoymaq üçün bir qabdır. Etibarlı bir qabdır. Bunun iki növü var. Bir növü də bu siqnalizasiya vasitəsi iləndir. Həm də kilit vasitəsi iləndir. O kiliti bağlayan hər adam açamır. Məsələn, mən onu bağlasam, heç bir adam onu aça bilməyəcək. Sirrini bilən, yəni sirli qabdır. İkincisi də siqnalizasiya var, bir barmaq toxunuşuna işə başlayır. Məsələn, mən götürürsəm, bu birinci xəbərdarlıqdır. Bu ikincisini götürdüm, səs dayanmayacaq. Xanım Nağıyıva, İlkin Adıyev, Nail Babayev, Azərtac, Masallı.